Demək, tünd qara hərflərlə verilmiş bənddə istifadə olunmuş bədii təsvir və ifadə vasitələrini müəyyən edin. Burada Təbriz deyəndə Təbrizin əhalisi nəzərdə tutulur. Ona metonimiya deyək. Nümunə olaraq yazaq ki, demək, qurbandır yolumda bu canım Təbriz. Təbriz şəhəri, Təbriz əhalisi yolunda başı qurbandır, canı qurbandır. Bunu yaza bilərik. İfadə vasitəsi inversiya var. Söz sırası qəsdən pozulub. Mən səndə tapmışam əql kamalı. Mən əql kamalı səndə tapmışam olmalıdır. Bir də gəzib dolansam da cümlə mahalı, amma əql kamalı səndə tapmışam. Burada bədii təzadda işlənmişdir.